Hörmətli izləyicilər, bilirsiniz, BMT-nin dörd qatnaməsini veycinə alınmadı. Beynəlxalq təşkilatlar son ana qədər kimin işğalçı, kimin təcavüzə məruz qalan olduğunu dəyinə gətirmədi. Erməniyə işğalçı və separatçı demədilər. Nəhayət özümüzdə güc tapdıq, silahə əl attıq və məsələni həll elədik. Dövlət başçısı da həm fəal diplomatiya qurdu, həm də orduya qabiliyyətlə rəhbərlik elədi. Nəticədə Xankəndi və ətrafındakı bəzi ərazilər istisna olmaqla Şuşa-ya qədər əraziləri ermənilərdən təmizlədik. Sözsüz ki bu diplomatiyadır və görünür başqa cür mümkün olmadığından rusları sülh məramlı adı altında ora buraxası olduq. Əslində onlar ermənləri qorumaq üçün ora girdilər. Bizi qorumaq ehtiyacı yoxdur, biz özümüzü qoruyar, o yanada keçərək. İndinin özündə də biz Rusiyanın aqressiv siyasətini görürük. Qazaxstana qoşun yeritmişdi. Sonra hansı hadisələr baş verdi? Çin təpindi və oradan qoşunlarını çıxarmalı oldu. Ukraynada da geniş miqyaslı müharibə gedir. Ukrayna rəhbərliyinin dediyi kimi, ruslar böyük itki vermələrinə baxmayaraq bu dövlətin 20%-ə qədər ərazisini işğal edib. Rusiya eyni zamanda da Cənubi Qafqazı öz nəzarətindən buraxmaq istəmir. Gürcüstanın Abxaziya və Cənubi Osediya bölgələri Rusiyanın işğalı altındadır. Ermənistanda hərbi bazaları var. Sülməramlı ad altında da özünü Azərbaycanan soxub. Burada ermənləri qorumaqla yanaşı yavaş-yavaş separatçılara dil verirlər. Bəllidir ki, separatçıların heç cınqırığı də çıxmaz idi. Əgər ruslar onlara altdan-altdan dil verməsəydilər, yeni separatçıların səsi bu səbəbdən çıxmağa başlayıb. Nikol Paşinyanla əlaqə dəyən Qarağaç separatçılarına təlimatlar birbaşa Rusiyadan gəlir. Ryanovesti Rusiyanın dövlət agentliyidir. Əgər Riya Novosti istəmasa idi, separatçı nə qədər danışsa da onu çap etməz idilər. Amma biz görürük ki, heç bir əhəmiyyət kəsb etməyən adam danışır və Riya Novosti agentliyi də bunu tirajlayır. Bu Rusiyanın dövlət agentliyidir. Interfax və ya Moskva bunu eləsəydi, düşünərdi ki, nisbətən azad informasiya resursud və onların belə hərəkətləri ola bilər. Yox, əgər separatçıların dedikləri dövlət agentliyi tərəfindən dirajlanırsa, deməli bu Rusiyanın dövlət siyasətidir. Təbii ki, bölgəni qarışdırmaq istəyirlər. Onlar Azərbaycanla Ermənistanın rahat yaşamasına imkan verməyəcəklər. Əlbəttə də Ermənlərin də canında az yoxdur, amma Ermənlər praqmatikdirlər. Onlar öz qüvvələrini hesablaya bilirlər. Əgər onlara dəvərən olmasaydı Rusiyanın arxalarında olduğunu təxmin etməsəydilər sakit durardılar. Bəli, Rusiya olmasaydı separatçılar çoxdan səslərini kəsmişdilər. Disə ki, rusların bu mərhələdəki hərəkətlərinin məqsədi nədir? Əvvəla ruslar nə Ermənistanın bizə qalib gəlməsini istəyirlər, nə də bizim Ermənistana. Üstəlik bu iki ölkə arasında sülhün yaranmasını arzulamır və mümkün qədər buna imkan vermirlər. Ruslara burada sadəcə olaraq qaynıyan nöqtə lazımdır ki, barmaqlarını salıb aranı qarışdıda bilsinlər. Beləcə xaos yaradın tərəflərə hədə qorxu gəlirlər. Ermənistanda mitinqləri körükləməklə Paşinyana hədəliyirlər. Qarabağdakı separatçılara dil verməklə bizə mesaj göndərirlər. Üçüncü ruslar anlayırlar ki, Azərbaycanın daxili sabitliyini pozmaq çətindi. Bunu edəbilselər, çoxdan edirdilər. Gördülər ki, ölkəyə təhlükə yarananda bizim cəmiyyət birləşə bilər. Daxildə nə söhbətimiz varsa da, bunu özümüz bilərik və onun kənardan heç cizai adiyadı yoxdur. İkincisi Avropa İttifaqı da fəallaşıb və nəseləmək istəyir. Onların Cənubi Qafqazda nüfuzunu artdırmaq cəhdlərini hiss edilən Rusiya sa qıcıqlanır, separatçılara dil verir və büllərlə göstərir ki, buranın sahibi bizik. Son vaxtlar separatçılar da Avropa İttifaqına etiraz edirlər. Separatçılara dəstək verən olmasa, heç nə eləyə bilməzlər. Kimdax onlar? Nə özləri nə dolandıra bilərlər, nə iqtisadiyyatları var, nə də normal idarəçilikləri. Xankəndi və ətrafında heçinə yoxdur, olması perspektivi də üfüqdə görünmür. Yalnız Rusiya var. Məncə Rusiyada heç bir danışıq getmir. Orada danışıq olsa da nəticə olmayacaq. Gözləntilərə gəldikdə, hazırda Rusiyanın Ukrayna da burnunun əzilməsini gözləyirəm. Yəni Rusiya Ukrayna da məğlubiyyətə uğramalıdır. Bundan sonra bəlkə ətraf ölkələrdən əlini çəkə. Başqa cür mümkün deyil. Onun burnu ovulmalıdır, ağ ayı qəfəsinə salınıb şimal qütbinə atılmalıdır. Onlar bütün dünyanı çalxalayır. Qoy bunlarca insanlar normal şəkildə yaşasınlar. Diqət eləyin, bunların nəfəsi Yaxın Şərqə, Suriyaya, Liviyaya, İraqə dəyib, eyni zamanda Avropanın qazlan təhdid edirlər. Tosavədövçülərinə gəldikdə deyirlər ki, Qazaxstanı biz yaratmışıq. Ukrayna ümumiyyətlə olmuyub, onun Lenin qrub, hələlik Tacikistan və Özbəkistandan danışmırıq. Cənubi Qafqazda da nələrin baş verdiyini görürük. Rusiya imperiyası və ən psidodurcək gite imperiyasıdır. Böyük Britaniya da imperiyaydı. Başqa yerləri işğal etmişdi və koloniyalar yaratmışdı. Ancaq sonrakı dövrdə koloniyalar müstəqillik qazandı və onların Britaniyanın birbaşa sərhədləri olmadığından rahat yaşamğa başladılar. Lakin Rusiya qide imperiyası olduğundan keçmiş müstəmləcələri ilə sərhədləri var. Hər dəfə postsovət ölkələrinin yaxşı yaşamaq istədiyini və buna imkanları olduğunu gördükdə qıcıqlanır. Deyir ki, bizim əlimizin altında olan kölələrimiz necə ola bilər ki, bizdən yaxşı yaşasın? Məncə ən dəhşətlisi də budur. Rusiya Cənubi Qafqazı istədiyini elə bilməyəcək. Azərbaycan miqaz baxımından Rusiyadan düzdür, xeyirə keçikdi, ancaq biz ehtiyatlı davranmalıyıq. Əlbəttə sözümüzü deməliyik, mövqeyimizdə durmalıyıq, amma ağıllı şəkildə. Ukraynada müharibə gedir və deyəsən qərbdəki siyasətçilər də bundan nəticə çıxararaq bir qədər ağıllanıblar. Aparıcı ölçülər anlayırlar ki, rusun ipinin üzərinə odun yığmaq olmaz. Buna qədər Baraqovamadan tutmuş Angele Merke'lə qədər düşünürdülər ki, Rusiyanın pişim-pişim elyək, bəlkə də düzələr və s. Yeni kollektiv Qərb onun aparıcı hissəsi tədricən anlayır ki, Rusiya dəyənəkdən başqa heç bir dili qəbul etmir. Təpəsinə vurmalısan ki, qarşısındakını anlasın. Rusiyanın əslində normal iqtisadiyyadı da yoxdur. Təsəvvür eləyin ki, artıq təyyarələri istehsal eləyə bilmirlər. Ukrayna təxilini oğurlamaları bir yana, lezinq ilə aldıqları təyyarə parkını da faktiki olaraq oğurluyublar. Hazırda əllərində 20 ədəd Airbus varsa, onun 8-ini ehtiyat hissələri üçün parçalayırlar ki, digərləri uça bilsin. Bütün bu bunlar faktdır, bunlar öz yerində. Bizim regiondakı problemlərin həll edilməsi üçün Rusiyanın burnunun Ukrayna daşına dəyməsi lazımdır. Əks halda Rusiya istədiyi yeri qoymayacaq. Bu mənada çox müsbət haldır ki, indi qərb dünyası oyanıb və Rusiyanın məğlub olması üçün əlindən gələni eləyir. Hesab edirəm ki, Ukrayna savaşında Rusiya öz məqsədlərinə çatmasa və təcrid olunmaqda davam etsə, bizimlə də bağlı davranışlarında ehtiyatlı olmağa çalışacaq. Dəyərli izləyicilər, politoloq Tofiq Zülfüqarov deyir ki, dünya təcrübəsində bildiyim qədər sərhəd məsələlərinin həlli 70 ildə çəkə bilər. Sovet İttifaqı ilə Çin arasında sərhəd məsələsində belə hal yaşanıb. Hətta sonrakı mə bu məsələdə delimitasiyaya nail olunmayıb. Sadəcə olaraq Sovet İttifaqı dağıldıqdan sonra bu məsələ həll edilib. Yəni sərhəd məsələsində bu cürdə təcrübələr var. Bu baxımdan indidən Azərbaycanla Ermənistan arasında sərhəd xətlərinin dəqiqləşməsi ilə bağlı dəqiq proqnoz vermək düzgün olmaz. Eyni zamanda delimitasiya və demarkasiya prosesi istər istəməz digər mövzularla bağlı olacaq. Burada sülh sazişi barəsində də fikirləşməyə ular. Çünki bunun sülh məsələsi ilə bağlantısı mütləq olacaq. Ona görə də Azərbaycanla Ermənistan arasında sərhəd xətlərinin bir elə və ya otaq ki 15-20 ilə həll olunması məsələsi digər proseslərdən asladı. Brüsseli və ya od Moskva formatı artıq fəal deyil. Ona görə də artıq onları heç formatla adlandırmaq olmaz. Çünki real danışıqlar yoxdur. Yəni görüşdən görüşə hansısa müzakirələr baş verir və s. Bu ciddi mütəmadi şəkil almayıb. Əslində bu iki format arasında heç ziddiyyət də yoxdur. Kimsə mənə desin ki, burada ziddiyyət nədən ibarətdir, başa düşüm. Yəni mövzulara aid burada heç bir ziddiyyət yoxdur. Rusiyanın Quba məsələyə görə hansısa bir gərginliyi var və s. Buna da çox inanmaq olmaz. Rusiya onuzda Ermənistanı qucağında elə saxlayıb ki, onların tərəpənmək imkanları belə yoxdur. Sadəcə olaraq Avropa İttifaqı böyük maliyyə imkanlarına malik bir qurumdur. Tərəflər, yəni Azərbaycan və Ermənistan da daha çox maraqlıdır ki, bu mənbədən istifadə eləsin. Başqa-başqa layihələrin maliyyələşməsi məcburi istiqamətdən olsun deyə belə yanaşmalar var. Bundan başqa burada ayrı bir məsələ görünmür. Ermənistanda son günlər etirazlar tərəflər arasındakı razılığa bəs hansı dərəcədə təsir göstərə bilər. Biz öz tərəfimizdən bu məsələyə baxmalıyıq. Bir vaxtı bizim media məkanında ironik də olsa gedən bir söhbət var idi. Yəni Ermənistanın baş naziri Nikol Paşinyan özünü erməni pərəst aparır. İndi də bu gürməli fikri xatırlamaq olar. Çünki o erməni millətçiliyini kənara qoyub proseslərlə süzüyür. Başla yanaşa bilmir. Sadəcə o Paşinyanın digər erməni millətçilərdən fərqi odur ki, real imkanları nəzərə alaraq nəsə bəyanatlar verir. Bu sadəcə belədir. O prosesin irəliləməsi üçün hansı addımlar atmaq adı tələsmir, amma buna baxmayaraq bizim üçün Ermənistanın ziyanına siyasi tapan bir tərəf lazımdır. Çünki Azərbaycanın hərbi, iqtisadi, siyasi üstünlüyü həddindən artıq çoxdur. Əgər qarşı tərəf bundan sonra da qeyri-adekvat siyasət aparsa, bizim üçün bəhanələr ki, onlara qarşı sərt addımlar ataq. Ona görə də bizim üçün Ermənistanda millətçilərin hakimiyyətə gəlməsi ilə bağlı hara yaşır salmaq ehtiyacı yoxdur. İmkan verəcəyi onlar hakimiyyətə gəlib səhv etsinlər ki, biz də bu səhvlərdən özlərinə qarşı istifadə edəyik. Çünki onlar növbəti səhvlərində Azərbaycandan daha bir sərt qapazılacaqlar.